Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Sevdanın ikinci qızı dünyaya gəldi. Müğənni Sevda Yahyayevanın ikinci övladı dünyaya gəlib. Axşamaz xəbər verir ki, həkim Zakir Bayramovla evli olan sənətçinin yeni ilin ilk günü qızı olub, cütlük övladına Əaidəyə adını qoyub. Yahyayeva xəstəxanadan görüntüləri sosial şəbəkədə paylaşıb. Qeyd edək ki, Sevda Yahyayevanın Əayla adlı bir qızı da var.